ya da maşını çıxışdırırıq. İndi birincisi bu qabaqdan gəlir. Bu da arxadan gəlmək istəyir. Bu gəlir, buna dəyməməlidir. Dayansın, bu getsin. İndi bu yana dönmək istəyir. Bu da arxadan sürətdən gəlir. İndi bu dayanmaq, sürətlə dönməlidir. Bu gedir, bu düz gəlir. Deyək ki, bu gəlib belə gedib, bundan belə gəlib üzvəlidir. Bu da bu tərəfə dönmək istəyir. Onda nə qalacaq? Bunu indi, bu gəlib buradan belə dönəcək, gedəcək belə. Bu da hələ belə gəlsin belə. İndi ikincisinə qədər. Biri bu tərəfə dönmək istəyir, ikisi də bu tərəfə dönmək istəyir. Amma ikisi birləşir. Bunlar bir cid yap. Bu tərəfə, bu da bu tərəfə dönmək istəyir. Amma yapsan, çıxansa bir maşını yönə gedir. İndi belə eləyir. Bu, əvvəlcədən bir maşın qabaqdan dönüksün. Bu maşını çək qabaqdan, sonra o birisi qalanda öz yerinə getsin. Üçüncüyə qədərsən. İndi son bu qalanda da bir dənə bunlar, bir dənə bunu alır. İndi bunlar üstündür. Bu gedir, dayanmalıdır bu, arxaya çəkilir. Bu gedir, bu sonra belə eləyir. Cavad, o yol ayrıcıdır da, onda belə çıxır, hə? O cür getmək olar, maşınlar bir eyni vaxtda yol ayrıcına girə bilərlər? Yox. Girsələr nə baş verir? Qəza baş verir. Qəzanın qarşısını almaq üçün, deməli, maşınlar bir-birini nə eləməlidir? Gözləməlidirlər. Orada əgər işıq forun biri üçün qırmızı yansa, biri üçün yaşıl yansa necə olmalıdır? Hansı keçməlidir? Yaşıl olan keçməlidir. Qırmızı olan? Dayanmalıdır. Zəhmət çəkib yaşıl olmasını gözləməlidir. Zəhmət çəkib yaşıl olmasını gözləməlidir. Əhsən Cavad. Cavad, ümumiyyətlə, sürücülərə nə deyirsən? Yəni, yol hərəkəti qaydalarına əməl etsinlərmi? Qəzadan qurtulmaq üçün neynəsinlər? Maşını düzsünlər. Sağ ol, Cavad. Sağ ol. Like atmayı, abunə olmayı unutmayın.